Her görüşende bir ressam kimi gözünü üzüme dikerdin bulah. Açık sinen üstüne benim şeklimi fırçasız, boyasız çekerdin bulah. Erköyün büyüyen şıltak uşak tek, gözüne toz torpak seperdi külek. Sanki acığından köpüklenerek sen yerin bağrını sökerdin bulah. Suyunda üzümü yudun her seher, aydın yanağına damdı lekeler. Ancak ne inciyer, ne gileylener, ne de üreğime değerdin bulah. İlim başlayanda isti ayları, bütün eriyerdi dağların qarı. Başına döysə de yayın qızmarı, adamın dişini tökərdin bulah. Hərdən bardaş qurub qırağında mən, duz çörək kəsmişəm dost süfrəsindən. Ancaq səndən ayrı düşəndə bəzən yaman xiffətini çəkirdim bulah. Qurtuluş uğrunda düşdüm sorağa, dövran saldı məni səndən uzağa. Bir gün öpüşərik dodaq dodağa, nə həsrətim qalar, nə dərdim bulah.